Tələ güllə nə kimi əhəmiyyət daşıyırdı? Bunun nə kimi üstünlüyü var idi? Tələ güllə düşmən üçün çox əlverişli bir mövqeydi. Hal-hazırda baş üstündə durduğumuz gördüyümüz yolu tələ güllədən tam nəzarət altında saxlayırdılar. Həmçinin də tələ güllənin yanına çıxdıqda görəcəksiniz. Həmən istiqamətdən Araz qırağı bütün mövqeylərimiz, bütün yollar, Qubadlı Zəngilana gedən yollar hamısı nəzarət altındaydı. Onu əldən vermək artıq bu ərazidə düşmənin kör olduğu demək idi. Bu da Cəbrailin vışqasıdır, vışqası, bağlamışıq. Orada Cəbraildir, biraz solğun düşür. Amma biz gözümüzlə görürük Cəbraili. Bu da Cəbrail, Cəbrail də bizləri. Çək Cəbrail, Cəbrail, çək Şəhriyar. Aldın Cəbrail.